Salam dəyərli izləyicilərimiz, xoş gəltdiniz sizlər. Hər birini bu gün sizlər üçün Binəqəsəbəsində sağa gedən yol deyilən ərazidə 2 sota yaxın həyəti olan yeni bir həyət evi təqdimatını hazırlayacağıq sizlər üçün. Ev müvafiq qiymətə deyilir. Gözəl keyfiyyətli bir həyət evidir. İnşallah keçək evin həyəti ilə tanış olduqdan sonra evin içində də sizləri tanış edəcəm, məlumatlandıracağam. Buyurun, gəlin dəyərli izləyicilərimiz. Deməli, evin həyətə maşın daxil ola bilər, geniş bir həyəti var evi. Görürsünüz? yedə e, e, tam işlədi. Başa çatdırılıbdı. Rəq vurulmur, emulsiya vurulmur çünki gözləyirlər tam qurusun hər bir şey. E, emulsiya da keyfiyyətli çıxsın. Ona görə hələ ki emulsiyasını saxlayıb var evin. Biz yenə də istədik ki, sizlər üçün çəkək, təqdimatını hazırlayaq. Evin kommunallarından dövlət suyu var, yəni içməli suyu var. Hal-hazırda işlə vəziyyətini görürsüz, su gəlir rafına hər bir tərəfə dönüşü var. Sağ, sol, arxa hissələrinə rahatlıqlar, keçid var. Burdan da ətrafa qədər sizlər xəpsiniz. Nə məaşə də keçsin. Ətrafında dönüş rahatlıqlar var, yəni burada evin aqbalı, zildəmsi yerləşir. Ev qurub cüt daşdan tikilibdir və yerdən yüksəldir. 3, 2, 5 daş köçüdədir. Gözəl kiçik yerləri həmçinin bu hissələrdə platform düzətləri çəkilib, nisan texnik işləri görülüb hazır vəziyyətdədir. Həqiqət görürsüz, sərgälidir. Aksesuar, zəmanətdə istəyinizə uyğun paket qurtura bilərsiniz. Qafa verməyə içilərəfənə olaq, buyurun gəlin. Deməli, daxil oluruq koridora. Koridor sistemidir, həyət evidir. Deməli, ilk öncə bu qapıdan çıxıram sizə üçün. Ev məxəfi ilə tanış olaq. Gördüyünüz evin mətbəxidir. Burada kafe ermeklə hansı vurulub, asdad və təbii proqopt kompüterlərə çəkilmiş pəncərənin qarısındadır. Burada qaydalarda fəaliyyət üçün yer ayrılıbdır. Həyat. Bu isə evin qonaq otağıdır. Qonaq Konavta, otağı qonaq otağı üzrədir. Pəncərələr hansı istiqamətinə baxır? Televizorun ifadə kimi buraxılıb burda. Maliyyə işləri gedibdir. Tavanun unusiyası vurulubdur. Otağın da köhnüsü, paltarsa hər şey səliqəli qalıb, zövqə uyğun ablo işlərinə görünüməyə və evin bu hissəsində yerləşir bir yataq otağı. Pəncərə də yenə pəncərə həlçün, öz həyətindən baxır. Və yəni qeyd etdim sizlər üçün evin planatrafına keçiş var. Və burdansa keçək uşaq otağı yeradlanmış olar. Buyurun gəlin. Bu gördüyünüzsə 3 3 olan bir uşaq otağıdır. Kombi xətləri də burada var. Pəncərə yenə həç öz həyətinə baxır. Bu isə evin salon otağıdır. Kafe ermetlaşdığı görünür. Bütün sanitexnik xətləri çəkilib. Hamısı hazır vəziyyətdədir. Burada pəncərəndən çək qalana kimi azı qoyulubdur. Bəli dəyərli izləyicilərimiz, evdə ən çox az bir iş qalır. Aboyun vurulması, kombinin quraşdırılması təbii ki zəkovu qorun saxlanılıb daha bu işlər ki hər kəsin üzərinə uyğun olsun. Sizlər üçün ıı, evin video çəkilişini hazırladım mən mübarizə. Mütləq və mütləq kanalımıza abunə olun. Videonu izlədikdən sonra like atmayı unutmayın. Sağ olun özünüzə yaxşı baxın. Gələn videolarda görüşənədək. Sağ olun.